İnterfeysini övləri. Deməli, biz bayaq, biz ümumiyyətlə routerimizə daxil olanda show IP interface brief komandası yazanda görürsünüz də bizim interfeyslər nə şəkildə olur. Mən sizə göstərim burada. Cisco 123 enable Cisco 123. Deməli, show IP interface brief. Düzdürmü? Ni fikir verirsiniz, bizim indi portlar necə görsənir? Fast Ethernet 0, Ethernet 1, 2, 3, 4. Bu sadə bir görünüşdür də, görüntü. Düzdür mü? Ona görə ki, bizdə adi sadə bir routerdir. Router switchdir, yəni ev üçün, kiçik ofis üçündür. Bu sadə bir şəkildədir, görürsünüz. Amma gəlin bir şəkilə diqqət yetirin. Fikir verirsiniz, bax, burada bir yuxarıda sadə bir routerdir. Bunu da görürsünüz necə yazılır. Interface Ethernet 0. Düzdürmü? Bax, əsas bunlar necə? Bax, fikir verirsiniz, bax, burada 0-dır sadəcə. Burada Interface Fast Ethernet 0/0-dır. Burada Gigabit Ethernet 0/1/1. Fikir verirsiniz, bax, siz müxtəlif routerlarda Show IP Interface daxil olanda, ora komanda daxil olanda interfeyslərə baxmaq üçün, görmək üçün, onlar bu şəkildə yazılacaqlar, müxtəlif şəkillərdə yazılacaqlar. Belə sadə şəkildə olmayacaq. Ancaq 0, ya 1, ya 2, ya 3. Bu müxtəlif şəkillərdə olacaqlar. Bu özə necə, o saturovka necə gedir? Bu birinci onun tipi yazılır, tipi. Tip qeyd olunur. Tip nədir? Deyə bu, Interface Ethernet, ya Fast Ethernet, ya Gigabit Ethernet. Gördünüzmü? Fərqi. Bu onun tipidir. Tipi mütləq yazılmalıdır da. Bizdə də bizim routerində yazılır Fast Ethernet. Düzdürmü? Bu tipi yazılır, tipi qeyd olunur. Blade-i indi qoyaq qırağa, indi başa salacağım onu. Sonra modul qeyd olunur. Modul nədir? Mən biz alacaq, bu bizim router kimi bir router da təsəvvürlüyündə. Düzdür, bu başqa interfeysli routerdir. Onu sadəliyinə görə deyirəm. Yəni modul nədir? Modul bu bütün router bizim də, məsələn, bütün routerimiz, bütün routerimiz bir moduldür, yəni bir modul kimi hesablanır. Və heç modul da burada qeyd olunmur. Burada sadəcə port qeyd olunur. Görürsüz, portun nömrəsi də bizdə görür. Görürsüz, burada type blade hər iki qoyaq qırağa. Type modul bir də port. Görürsüz? Bax bu routerə baxın. Burada nə yazılıb? Necə yazılıb? Interface Ethernet bu type-dir onun tipidir. Bu 0, bu slash-dan qabaqki 0 modul nömrəsidir. Slash-dan sonrakı 0 bunun portunun nömrəsidir. Biz nəyə görə? Bax bu router 2 moduldan ibarətdir. Bax bu hissəsi 1 moduldur. Bu hissəsi də boşdur, düzdürmü? Burada bir dənə plata taxırlar. Bura plata bir dənə taxırsınız. Burada bir modul taxırsınız. Burada da əlavə bax buna oxşar bir modul olur. Burada portlar olur, müxtəlif. Başa düşdünüz necə? Və biz Fast Ethernet 0/0 yazanda deməli Bu modul 0-cı moduldur. Modul nömrəsi 0-dır. Bura biz modul taxsaq, onun nömrəsi olacaq 1. İndi burada modul olmadığına görə biz bunu hesablayırıq da, elbəki bu modelə baxırıq. Bu modulun nömrəsi neçədir? 0-dır. Deməli bu nəyə göstərir? Bu göstərir ki 0-cı modulun, bax bu 0 modulun nömrəsini göstərir. 0-cı modulun 0-cı portu. Burada bir neçə port var, görürsünüz? 1, 2, 3, 4 port var. İkinci misal üçün port necə yazılacaq? Həmən bu şəkildə. Fast Ethernet 0-cı modulun artıq 1-ci portu. Sonra bu port 0-cı modulun 2-ci portu. Fikir verirsiniz. Obri port 0-cı modulun 3-cü portu. Düzdür mü? 0, 1, 2, 3, 4 tane portu da. Bu qabaqda siz artıq bilirsiniz ki, eyni modullərdən bunlar. Məsələn, bura biz modul əlavə eləsək, bir nömrəli modul, bura da portda əlavə eləsək, artıq buradakı interfeyslər bu şəkildə göstərəcək. Fast Ethernet yanı yazılacaq, Fast Ethernet. Birinci modulun 0-cı portu. Fikir verirsiniz. Birinci modulun 1-ci portu. Birinci modulun 2-ci portu. Birinci modulun 3-cü portu. Siz artıq bunu görəndə siz artıq biləcəksiniz də, yəni bu interfeys hansı modullərdir? Eyni modullərdir də, fərqli modullərdədirlər. Show IP interfeys yazanda indi bizdə boyda switch yoxdur da, yəni bu böyük switchdə siz artıq görəcəksiniz. Bu moduldur. Bu portlar bu moduldədir, bu portlar isə başqa moduldədir. Bu şəkildə. Amma
Blade'dan da size danışım. Bəzi deməli routerlar var. Biz əvvəlki dərslərdə onu keçmişdik. Stackwise sistemi var da. Stackwise deyirlər ona. Stackwise. Yəni necə qoşurlar da bu routerları? Var. Routerları götürürlər və yaxud switchləri fərqi yoxdur. Götürürlər bir 5 dənə routerdir burada. Bunları üst-üstə qoyurlar bu routerları. Və bunları bir-birindən qoşurlar. Amma sizə bir şey deyim də, bu routerlar mən o funksiyanı dəstəkləməli də. Yəni bu routerlara arxa plandan baxsaq, bu arxa planda 2 dənə belə bir gnizdolar var da. Bax 2 dənə gnizdo var. Düzmə gnizdolar var belə arxa hissələrində routerların. Həmin routerları bir-birinə qoşurlar da. Bunu buna qoşurlar. Fikir versiyonuz, bu bura qoşuldu. Sonra bu bura qoşuldu, bu bura qoşuldu, bu bura qoşuldu, sonra bu bura qoşuldu. Bu nəyə çəkirlər? Bir ki, bir yerdən, yəni hər router qoşulma vaxt üçün də, bir-bir konsolla və ya telnetlə qoşulma vaxt üçün bir yerə qoşulur mütəxəssis. Həmin o bir yerdən, bir routerdan bunların hamısını, ya switchləri, ya routerlar idarə edir. Bir konsoldan, yəni bir interfeysdən bunların hamısını idarə edir. Bax, bu routerlarda fikir verirsiniz, əlavə bir rəqəm də burada qeyd olunur. Bu yox, görürsünüz, 3 hissədən ibarətdir də bunun interfeysin nömrəsi. Nəyə görə bu routerlar əmən bu funksiyanı dəstəkləyirsə, Ether Channel deyirlər də ona, Stackwise. Ether Channel və Stackwise. Stackwise sistemini bunlar dəstəkləyirsə, bunun arxasında əmən portlar olur adətən də. Əmən o routerlarda, routerların artıq Show IP interfeysi siz daxil olanda, artıq IP-ləri, interfeysləri bu şəkildə görəcəksiniz. Biz nəyə görə? Burada Blade var. Blade bu routerlardan birini qeyd edir. Yəni, demək istəyir ki, bunlar axı elə bil ki, 5 router birləşir, elə bil ki, bir router şəkilində olur. Siz bura daxil olanda artıq bu, məsələn, type aydındır, fəsə zənnət seçildi, düzdür mü? Misal üçün, bu nəyi bildirir? Misal üçün, bunu təsəvvür edin, bu nəyi bildirir? Bir aydın da bir, deməli, burada görürsünüz, misal üçün, burada 4 dənə modul var da, yuxarıda da, burada da, düzdür mü? Burada 4 dənə modullar var da burada, bu routerda. Aydındır ki, bir bu modulu göstərir buradakı kimi. Modul, bu birinci modul. Aydındır ki, bu bir portu göstərir, birinci moduldakı portu göstərir. Düzdür mü? Bəs sıfır isə, sıfır. Blade nədir? Əmən bütün bu router blade sayılır. Nəyə görə blade sayılır? Ona görə bu routerun biridir də. Bu routerun biri blade sayılır. Biz axı ümumi bir yerdən qoşuluruqsa bu sistemə, bu routerların 5-i də bir router kimi axı sistemdə görsənir. Yəni bir router sistemdə görsəndiyinə görə biz axı fərqləndirməliyik. Biz show IP interface yazanda biz artıq bir routerun yox, 5 routerun da siyasını görürük. Bu interface Ethernetlərin hamısının siyasını görürük, düzdür mü? Axı hamısı qatışar bir-birinə, biz başa düşmərik axı. Eyni, hamısı bu qaydada olsa, biz nə bilək ki, bu port hansı routerun portudur? Aydındır ki, modul sıfırdır. Yaxşı, bu hansı routerun modulidir? Başa düşürsünüz necə? Onu da bilmək üçün biz Blade-i bilməliyik. Blade əmən o routerun özünü göstərir. Bu göstərir ki, Blade 0, deməli, bu routera 0 blade verilir. Buna 1, buna 2, buna 3, buna 4. Düzdür mü? Sıralanır da. 5 tane routerdir. Bu blade, bu router elbək ki 0 blade-dədir. Bu elbək ki nömrəsi 0-dır bu blade-in. Bunun isə 1, 2, 3, 4. Biz buna baxanda, burada axı çoxlu ya, bir siyahı olur da, əməli başlı, yəki bir siyahı olur. Biz buna baxanda bilirik ki, aha, bizə bu port lazımdır. Bu port hansı routera aiddir? Blade 0. Biz bilirik ki, Blade 0 bu routerdir. Aha, artıq bu router biləndən sonra daxildə artıq bilirik ki, aha, modul neçədir? Modul 1-dir. Aha, modul 1. Port neçədir? Port 1. Başa düşdünüz necə? Blade ancaq bu vaxt istifadə olunur. Bəzi routerlar hansılar ki dəstəkləyir, əmən bu Ether Channel-ı, Stackwise-ı dəstəkləyirsə, onlarda belə portlar varsa, onları bir-birinə qoşmaq olarsa, onlarda oca zavodda, avtomatik olaraq zavodda bunları elə hazırlayıblar ki, bunların interfeysləri bu şəkildə görsənsin. Ona görə ki, o nəzərdə alınıb da, nəzərə alınıb ki, bunlar
stackwise kimi hamısı bir yerdə birləşə bilər. Ona görə istehsalçı bunların portlarını bu şəkildə qeyd edir. Səhərsi günü biz bunu bu şəkildə qoşsaq, biz artıq bilək də bu routeru tapa biləyik, ya switch-i tapa biləyik bu yekə siyahının içində. Başa düşürsünüz necə? Amma normalda çox vaxt bu şəkildə istifadə olunur. Bu şəkildə istifadə olunur bu şəbəkədə. 0 0 0 1 1 5 və s. Və salam, təşəkkür edirəm sizə, sağ olun.